Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası Füzuli istiqamətindədir və gün ərzində Cənub cəphəsində baş vermiş hadislərə nəzər salaq. Gün ərzində yenə də düşmən atəşkəsi pozaraq hər vəcizlə çalışırdı ki, bizim Azad elədiyimiz əraziləri öz nəzarətinə alsın. Amma tam əksinə baş verirdi. Bir qayda olaraq belə vəziyyətlərdə düşmən pərakəndə olaraq müxtəlif istiqamətlərdən hücuma keçməyə cəhd göstərir, müxtəlif manevrlərdən, pusqullardan və sər vələ xır. Hər hansı bir hərbi elminə aid variantlardan istifadə etməyi niyyətində olsa da, bizim sistemlərimiz Təbii ki, söhbət kəşfiyyatdan gedir, başqa xüsusi xidmətlərdən gedir. Onlar hər bir halda düşmənin müəyyən hərəkətlərini, düşmənin texnikasını, atəş nöqtələrini aşkara çıxararaq dərhal onları məhv eləməyə müvəffəq olurdular. Və gün ərzində dəfələrlə düşmənin atəşkəsi pozmasının səsinı biz eşidirdik və dərhalda bizimkilər adekvat cavab verirdilər. Bunun müqabilində məs bizim artıq müəyyən istiqamətdən, söhbət azad olunan kəndlərdən gedir. Həmin istiqamətdən də ərazini tam nəzarət altında alması düşmən üçün çox böyük bir problem yaradır. Və bu səbəbdən düşmən istənilən vasitəyə əl atırdı ki, hər bir təxribatdan, hər bir hərbə aid olan və olmayan variantlardan istifadə edib müxtəlif vasitələrlə vəziyyəti özünün xeyrinə dəyişmək istəyirdi, amma heç nə alınmadı. Günərzində hər halda bizim ordumuz bu istiqamətdə yenə uğurlu nəticələrini əldə edə bildi. Digər tərəfdən düşmən hətta Japanın arxasında, yəni bir tərəfdə belə müxtəlif təxribatlara əl atmaq istəyir. Bəlli məsələdir ki, bunun üçün o hətta müəyyən sosial şəbəkələrdən, WhatsApp-dan və s. və yaxud müxtəlif vasitələrdən istifadə edir, amma bütün bunların heç birinə baxmayaraq yerli sakinlər belə vəziyyətin nə dərəcədə olduğunu çox gözəl anlayır. Yayılan hansısa bir Və artıq yayılmaqda olan hansısa bir məlumatlara qətiyan fikir vermirəm və konkret olaraq rəsmi məlumatlara əsaslanır. Elə onu gördüydə yenə də nəzərə almaq lazımdır ki, kiminsə hətta desək ki, hə, filan yer azad olunub, filan yerə biz tam nəzarət edirik. Bütün bunların hamısı yalnız təsdiqləndikdən sonra təbii ki, tam açıqlana bilər. Və digər tərəfdən yadan çıxarmaq lazımdır ki, ordu konkret olaraq möhkəmlənib, tam nəzarət elədiyi ərazilər barəsində danışmaq olar. Ona görə də tələsməyə dəyməz. Yalnız onu yada saxlamaq lazımdır ki, məhz bu istiqamətə söhbət canub cəphəsindən gedir. Məhz bu istiqamətdə bizim ordu üzərinə düşən vəzifəni normal qaydada yerinə yetirir. Bu özünü bugünkü gedən müəyyən döyüşlərdə də göstərdi və məhz bu döyüşlərin nəticəsi barədə də mütləq sabah və yaxud da ki, birisi gün rəsmi formada məlumat ala bilərik.